Gəl, keç deyəm o anda küncdə. Yes.
məzmun xətti, mövzu və standartlardır. Keçək motivasiya. Nə görürsünüz şəkildə? Şəlalə. Müəyyən hündürlükdə şəlalənin tökülməsidir. Sonra bu animasiyada mən şahidəyəm. Kim onu səsidir? Aha, yeri. Aha, daha sonra hərəkətini müşahidə. Yaxşı. Necə mənimə? Mən mövzusun. Mövzu sənədir. Mövzu ağzımız bəsdir. İsmanı verir. Yaxşı uşaqlar. Demək, burada hansı bu şəkillərdən, animasiyadan siz hansı nəticə gəlsin? Necə suallar yaranır sizdə ümumiyyətlə? Yerin sərçin düşəndisindən yerə doldu hərəkət edir. Bəli, niyə görə düşəndisindən hansı yerə doldu hərəkət edir? Yerin sərçin var. Sizdən soruşmuram mən. Sizdən soruşmuram. Başqa? Hansı cismi yerə daha böyük qüvvə ilə cəzb edir? Bəli, hansı cismi? Sizsə yarpağı böyük qüvvə ilə cəzb edər, yoxsa almanı? Almanı. Sonra başqa, başqa kimin nə fikri var bu motivasiyamız haqqında? Deyək. Şəlalə nə üçün başqa tərəflər olan üzrə hərəkət edilmirsə yalnız düz səhvdə hərəkət edir. Bəli, bütün bu deməli suallarımızı yekunlaşdırıb bir neçə tədqiqat sualını verdik. Nə üçün düşən cisimlər yer səhvinə doğru hərəkət edir? Hərəkət edir. Hansı cisimlərə daha böyük qüvvə təsir edir və bu qüvvə cisimlərin sürətini necə dəyişir? Bunu xüsusi araşdırmalarımız vasitəsilə hər bir qrupumuzun öz işi var. Sürət qrupu, buyurun, işinizlə tanış olun. Deməli, müxtəlif dinamometrdir və müxtəlif kisəli cisimlərdir. Ayrı-ayrılıqda təcrübəni aparacaqsınız. Müxtəlif bir balaca cisimlər, bir də böyük cisimlər. Qüvvə qrupu. Thank you.
təqdim eləməyə hazır olan qrup var. Seydan. Aha, gəldin, gətirin işlərinizi. Gətirin, burada digər hər qrup öz işini digər qrupa da nümayiş edəcək. Kimdir o əlamətləri? Hansı əlamətlər var bu qüvvənin? De görürsünüz ki,
Qüvvət sinirlərin birbirinə təsirini xarakterizə edən kəmiyyətdir. B hərfi ilə işarə olunur. Hansı əlamətləri var? 3 dənə əlamətləri var. Hansılar idi? İstiqaməti, qiyməti və təklif nöqtəsi. Ağırlıq qüvvəsi vektor. Simmetrik formalı cisimlərin ağırlıq mərkəzlərinə tətbiq olunur. Baxın, cisimlərin mərkəzinə tətbiq olunur və aşağıya doğru yönəlir. Eyni zamanda qravitasiya sahəsinin intensivliyi də demişik yerin mərkəzinə doğru yönəlir. Təcil də J ilə üst-üstə düşürsə, onda sərbəstmə təcili hara yönələcək? Yerin mərkəzinə doğru yönələcək. Demək, sərbəstmə təcili vektor istiqaməti düşən cismin hərəkət trayektoriyasının ixtiyari nöqtəsində yerin mərkəzinə doğru yönəlir. Bax, bu da şəkildə bunu keçmişik, keçən dərslərimizdə nümayiş eləmişik bunu. Sonra, indi siz bu dərsdən nə öyrəndiniz? Yəni, nə nəticəyə gəldik bu dərsdən? Gəliyə nəticələrimizi nə öyrəndik? Aha, bir. Belə nəticəyə gəldik ki, bütün cisimlər yerin mərkəzinə doğru cəzb olunur. Həmin qüvvə nədən asılı olduğunu aydınlaşdırdın? Həmin qüvvə ağırlıq qüvvəsindən asılı. Ağırlıq qüvvəsidir və həmin qüvvə nədən asılı oldu? Cismin kütləsindən asılıdır. Aha, asılı. Böyük kütləli cisimlərə daha böyük qüvvə təsir göstərir. Bəli. Və təcil, aldığı təcil nədir? Aldığı təcil düz mütəmasıdır. Neynən düz mütəmasıdır? Cərbəşmə təcil adlanır. Cismin qüvvəsi kütləsi ilə düz mütəmasıdır. Qüvvə kütlənən düz mütəmasıdır. Bəs təcil hansı istiqamətdə yönəlir dedik? Təcil mərkəzinə doğru, yerin mərkəzinə. Planetin mərkəzinə. Təkcə də yer tərəfindən cəzb oluna bilər cisimlər, yoxsa digər planetlər də ola bilər? Digər planetlər də ola bilər. Bəli. İndi isə differensial təlimimizə keçirik. Zəif şagirdlərimiz üçün sadələşmiş işdir. Deməli, bizim hər sinifdə olduğu kimi bu sinifimizdə də zəif və orta, yüksək səviyyəli şagirdlərimiz var. Həmin şagirdlər üçün apardığımız təcrübədəki su şırnağının trayektoriyasını təyin etməkdir. A-familiyozu yazırsınız vələklərə. Su şırnağının trayektoriyasını təyin edəcəksiniz. A-familiyozu yazın, su şırnağının hərəkət trayektoriyasını təyin edir. Və cəhdə, ağırlıq qüvvəsi dedik ki, bütün hallarda hansı istiqamətdə yönəlir dedik? Mərkəzə doğru. Bu da ağırlıq qüvvəsinin istiqamətini buradan göstərəcəksiniz. Olsun. Siz mani olmayın onlara, qoy özləri çəksinlər. Deməli, qruplarımız, digər şagirdlər, ağırlıq qüvvəsinə aid məsələlər, nümunələr verəcəm sizə. Ağırlıq qüvvəsinə aid məsələləri hər bir qrup öz məsələsini həll edəcək və həmin məsələyə aid 4-5 məsələ həm quracaq, həm də həll edəcək. Buyurun. Hamıza açın vərəflərimizi. Ağırlıq qüvvəsi hansı istiqamətdə yönəlir? Sualı imaiş edəkdirəm atıq. Həm məsələləri həll edəcəksiniz, həm də onlara aid 4-5 məsələ qrup gəlib təşkil edəcəksiniz qrupunuzun adından. Bir daha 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 bir da
Tamam. Deməli, məsələ 1 idi də sizdə, elə? Təhsil 8, məsələ 5-ci, 8 kilogram olan cismə təhsil edən ağırlıq qüvvə vektorunu sistematik təhsil edin və onun qovulunu hesablayın. Mən yoldaşıqlı məsələsini izləyin, siz də yazın, həllin. Yəni, bu məsələni də həllin yazmışsan? Yox, verdiyiniz məsələ. Bu məsələyə də baxın da. Bütün sinif baxsın, bütün məsələləri hamınız həllin. Ağırlıq qüvvəsi də F. Siz görürsünüz yoxdur. Hə. Sən işarə yazırsan da görürsən. Vahidləri niyə yazmırsan yanlarında? Niyə? Kilogram vur metr böl saniyə kvadratı sənə nə verir? Saniyə kvadratı doğrudur. Metr böl saniyənin kvadratı. Nə verir sənə saniyə kvadratı yazın? Kilogram metr böl saniyə kvadratı nəyin vahididir? Sən nəyi tapırsan? Qüvvəli. Nədir qüvvənin vahidi? Qüvvənin vahidi küçükdə. Newton. Yaxşı. Sonra keçəklər. Bax, bu məsələ gəl görün. Digər məsələlər bu. Bir də arxa tərəfində yer var. Bir də məsələlər bu. Neçənki məsələ idi səndə? Bir dəqiqə. Silmə o məsələni. Üçüncü məsələdə yaz burada belə. Yaz. Astronavtın kütləsi 85 kiloqramdır. Saturn planetində astronavtla təhsil edən ağırlıq qüvvəsini təyin edir. Gülaçlar məsələndə ağırlıq qüvvəsini sistematik göstərmədim ki, heç. Bir müəyyən bir formalı, simmetrik bir cisim götürür, ağırlıq qüvvəsi. Bəli, onun müəllimini demədim, yəni onu çəkib göstərməni bir naxıda yoldaşlar, vəlbəttə. Sən izah elə görür, nə yazdın? Satır önündə. Dayanmı sana qabağında. Elə dayan ki, uşaq bu yana çevirir. Bu yana keçiriyorum. 11 tam 15, 11 tam 15. Burada ağırlıq qüvvəsi tapmaq lazımdır. Ağırlıq qüvvəsi də kütləylə, kütlərin tezirliyi hasilinə bərabərdir. Burada 81 kilogramı, 11 tam 15, 11 kilogramı alırsınız. Yaxşı uşaqlar, mən sizə belə bir sual verim. Saturn planetində qravitasiya sahəsinin intensivliyi, yəni sərləşmə tərzi 11.5-dir. Bu sizə nəyə göstərir? Yer səthində 9-dan 181 idi. Bu nə deməkdir? Niyə görə Saturn planetində bir məşhur böyükdür? Çünki ölçüsü böyükdür. Nəyin ölçüsü böyükdür? Saturn kütləsi, yerin kütləsindən böyükdür. Sizə
təsib öyrək olan cisimlərin ətrafında qravitasiya sahəsi daha güclüdür. Sahənin intensivliyi də daha güclüdür. Bəli, keçəkdir, düzdür. Mən nə çəkdim də burada orada? Yerin mərkəzində doğru istiqamət qoydu orada. Tək yaz üzərində, ev ağırlığında. MC, bəli. Keçəklər. Sonra ikinci qrupumuz. Gəlin görün. Gəl görün məsələ, təqdim edə. Gətir yaz da. Tez oluyor. Yazın. Deməli, ağırlıq qüvvəsi var verilənlər. Sən yaz ilə məsələnin həllini yaz. F bərabərdir. Bu olan nə var? Bu yaz, onu elə yazdılar. Bunu elə yazdılar. MC yazdın, M'in yerine ne yazacaksan? Sen de. Yani burada bir mentel mi? 2700. Söz bölmə var orada. Gətirin günləriklərimizi, qrup nümayəndələri.